Xahiş edirəm sabahdan düz əməlli dərsə gəlin. 5-ci gün və bugün dərsə gələnlər bilirlər ki, Təhsil Nazirliyi dərsə gəlməyənlərin adlı siyahısını istəyir. Yəni elə eləyin ki, axırında işlər əyri getməsin. Sabahdan hamını sinifdə istəyirəm. TV8 olaraq növbəti vətəndaş şikayətini sizin diqqətinizə çatdırırıq. Belə ki, bir qrup vətəndaş Yasamar rayon Şəfiq Əfəndizadə adına 13 saylı tam orta məktəbin fəaliyyətindən etiraz edirlər. Onlar illərdir davam edən davamiyyət probleminin həll olmadığını və bunun da dərsə gələn digər şagirdlərin keyfiyyətli təhsil almasına təsir etdiyini bildirir. Məktəbdə demək olar ki, 9, 10, 11-ci sinif şagirdlərinin əksəriyyəti dərsdə iştirak etmir. Bunu görüntülərdə də görmək mümkündür. Valideynlərin bizə göndərdiyi səs yazıdan məlum olur ki, məktəb rəhbərliyi davamiyyət problemini yalvar-yaxar ilə həll etmək istəyir. Arayışı olanlardan başqa hamı məktəbdə olmalıdır. Çox xahiş edirəm. Baş təhsil idarəsinin müdiri sabah bizim məktəbə yaxın ərazidə olacaq və direktor özü ciddi şəkildə tapşırıb ki, hamı uşaqlarını, sinif rəhbərləri, şagirdlərini yığsın. Amma nəticə yoxdur. Qeyd edək ki, bu video səs yazını bizə vətəndaş göndərib və bu məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bugün 158 nömrəli məktəbdə, bir də 308 nömrəli məktəbdə olublar. Çox güman ki, sabahları bizdə olacaqlar. Elə olsun ki, ikinci dərsə yox, birinci dərsə. Birinci dərsə uşaqlar hamısı dərsdə olsunlar. Formalar yerində olsun. Bugün 10-cu sinifdə, 9-cu sinifdə forma geyməyənləri gördüm mən. Belə olmasın. Simi rayonu 111 saylı məktəbdə 1-ci sinif şagirdlərinin hər birindən müəllimlər günü münasibəti ilə 30 manat pul tələb edilməsini jurnalist Günnaz Qəmbərli öz Facebook sosial şəbəkəsində paylaşıb.